Hoş gördük, değerli ve sevimli izleyicilerim. Mən sizə bu günləri Butsanaq oynaqlarına icra olunan kök hüceyrəsi haqqında danışacağım. İlk öncə xəstəmizin şikayətlərinə geri dönək. 60 yaşlı bir xanım hər iki Butsanaq oynaqlarında deməli, həm bel ağrısından, həm budun arxasıyla, budun yan tərəfinə və ön tərəfinə dizə doğru yayılan ağrılardan şikayət edir. Bu sırf xarakterikdir Butsanaq oynaq ağrılarına, amma buna bənzər bir çox ağrı şikayətləri var ki, bəzən bunları klinik olaraq qarşı salmaq mümkündür. Həm də ən çox vacib ağrının yeri ön tərəfdən qasıq nahiyəsi doğru. Bu bölgəyə vuran ağrılar böyrək ağrısı da ola bilər, beldən yayılan əzələ ağrıları da ola bilər, kulinal sinirin sıxışma ağrısı da ola bilər. Amma biz xəstəni müayinə etdik və şikayətlərinin əsas hissəsi daha çox oynaq ağrılarına oxşadığı üçün, oynaq ağrılarına uyğun gəldiyi üçün daha doğru desək, biz xəstəmizə Butsanaq oynaq koks artrozu diaqnozunu təsdiqlədik. İkinci dərəcəli hər iki Butsan ağrılarda. Çünki bu ağrılar dediğim kimi hərəkətlə oturub qalxarkən, pilləkəndən çıxıb düşən zaman, uzun müddət ayaqda yol gedən zaman çox ciddi şəkildə qasığa doğru vuran ağrılarla ortaya çıxır və rengin görüntülərdə bunu bir daha təsdiqlədi və xəstəmizə qərar verdi kök hüceyrə icra etməyi. Anamnestik olaraq xəstənin dediyinə görə dəfələrlə medikamentoz müalicələr, fizioterapevtik müalicələr almasına baxmayaraq bu ağrılarda heç bir dəyişiklik olmayıb və inşallah son qərarımızı, son prosedurumuzu bugün icra edəcəyik. Göründüyü kimi göbək ətrafından pi toxumasını yerli keytməklə narkozsuz kəsəsiz əldə etdik və onları xüsusi filtrlərdən, xüsusi cihazdan keçirərək hazırladıq. Çox sayda canlı kök hüceyrələri birbaşa rengin altında görərək, ən doğrusu budur, çünki kör-körana bu çanaq oynağına düşürməz. Ola bilər ki, bəzən diz oynaqlarına rengin istifadəsi olmadan biz sadəcə manipülasyon hissiyatla oynaq içerisinde düşüb icra edə bilər. Amma bu çanaq oynaqları çox özəldir. Ayaq bilək oynaqları, çiyin oynağıdır, dirsəkdir. Diz oynağından başqa digər oynaqlar mütləq şəkildə rengin altında oynaq daxilində düşülüb tam doğru yeri təsdiq olunmalıdır və ondan sonra isə kök hüceyrə oraya yer edilməlidir. Və bu xəstəmizə də eyni qaydada hüceyrələri hazırlayıb bu çanaq oynaq daxilinə iyni ilə düşəcəyik. Rengin görüntülərimizi təsdiqlədikdən sonra hüceyrələri oraya yönləndirəcəyik. Və düşünürəm, bundan çox fayda görəcəyik. Çünki xəstə zamanında bizə müraciət edib. İkinci dərəcəli koks artrozlar kök hüceyrəsi icra olması üçün tam doğru, düzgün bir vaxtdır. İnşallah, mən də əminliklə bunu deyə bilərim ki, xəstəmiz bundan çox fayda görəcək və sağlam, ağrısız həyatına dönəcək və illərlə çəkdiyi ağrılar inşallah burada da qoyub gedəcək. Sağ olasın. Təşəkkür edirəm diqqətinizə görə. Mən Qüddəsə Rəbəmirvari Cərdanam. Mən çox əziyyət çəkmişəm. 2 ildir bu ağrılarına mən zülüm çəkirəm. Çox yerlərə getmişəm, bir xeyrin görməmişəm. Elə ağrıya-ağrıya gedib, ağrıya-ağrıya qayıtmışam. Çox sağ olsun Vüsal doktoru. Onun sayəsində şükür Allaha, hər şey yaxşıdır. Çox təşəkkür edirəm hamısına, çox sağ olun.